Namazdan sonra dedik ki, cemaat şəklində, toplum şəklində dua olunması doğru deyil. Və həmçinin insan özü-özlüyündə bəs dua edə bilərmi? Edə bilər. Çünki İmam Buxarıda keçən hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim fərz namazını qılar və ondan sonra dua edərsə, Allah onun duasını qəbul edər. Lakin burada əllərini qaldırmır. Çünki bu məqamda Peyğəmbər sallallahu aleyhi ve sellemdən əllərinin qaldırması barəsində səhih bir hədis yoxdur. O məqamlarda ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən əllərini qaldırması, duada əllərini qaldırması varid olub, oralarda əlləri qaldırmaq icazəlidir. Və bu barədə İmam Buxari rahimehullah Əl-Ədəbül Mufrad kitabında bir neçə hədislər zikr eləyib. Və həmçinin Əs-Sənaəni rahimehullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən istisqa duasında, yəni xütbə əsnasında yağış istəyərdi. Allahumma əğisnə və əlini qaldırardı. Və sahabələr də əlini qaldırardı. Peyğəmbər sallallahu aleyhi ve sellem əmin deyərdi, onlar da əmin deyərdilər Peyğəmbər sallallahu aleyhi ve sellem duasına. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemdən sabit olub ki, həcdə ikən əllərini qaldırıb dua eləməsi. Cəmaratda daş atdıqdan sonra və həmçinin digər məqamlarda bəli. Və bu barədə dediyim kimi alimlərdən ixtilaf var. Misal üçün azan iqamə arası namazdan sonra dua etdiyi zaman əlini qaldırmaq. Yəni əslində bu barədə səhih sabit bir şey yoxdur. Şək yoxdur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, Allah Tala qulu ona tərəf əllərini qaldırıb dua etdiyi zaman onu boş qaytarmaqdan utanar, həya edər. Bəli, bu hədis sabit olub və duanın ədəblərindəndir ki, insan əlini qaldırmaq. Lakin o məqamlar ki, orada duada əl qaldırmaq varid olmayıb, alimlər buyurlar ki, əlin qaldırılması doğru deyil. Bəli. Və əgər bir kimsə o məqamlarda əlini qaldırarsa, biz ona bidət demirik. Biz ona bidət demirik. Nə üçün? Çünki ona görə ki, onların dayandıqları səhih hədislər var, səhih rəvayətlər var və alimlərdən bunu icazəli görənlər var və ona görə buna bidət deyilmir. Bəli.